Qadın niyə pozuldu? Niyə pozuldu? Qadın iki övladı oldu, telefonu verdi ki, qoy səsini çıxartmasın. Kompüterimdə 40-dan çox oğlanın videosu var. İfşa videolar deyə. Aşağı salmışam. Bir qadına bir kişi çoxdur, ikisi azdır. Bizi qınayan oturur xala-xalanın ərinə göz dikir, ona baxır qızıyla. Onu eləyirsinizsə, biz də bunu eləyə bilərik. Aydın xan da alır, Anar Vəziroğlu da alır. And olsun Allaha ilk dəfə deyirəm, Şamaxıya üzr istəyirəm, pulla aparılan psixologu çıxardılar efirə deyir. Vaxtında toyu efirə gətirən adam televiziyanı indi qınayır ki, toyxanadır. Kamran Həsənin özü toylar kralını efirə gətirib. Bax, bunu eləyən adamları indi həbs eləmək lazımdır. İnadı torbamı dikmişdim. Adamlar var, namaz qılır. Eləmədiyi televiziyada ha, eləmədiyi mərdim azarlı, şərəfsizliyi, deyə yoxdur. Qadının əlinə pul vermək var ya yox? Olmaz. Sabah o arvadın səsi başqa qapıdan gələcək. Hər vaxtınız xeyir Mirinin dibçəyinə baxırsınız. Bu dəfəki qonağım Azərbaycanın telemekanında yetərincə məşhur, həm də Gəl Danış layihəsindən bəri tanıdığınız teleaparıcı Amil Xəlildir. Biz ondan hər mövzudan danışacağıq. Ümumiyyətlə, belə bir formatımız var bizim. Əgər qonağımız aparıcıdırsa, bu verilişdən daha çox dərdləşmə xarakteri olur. Çünki müəyyən bir mövzusu olur. Həmişə yaralı yerimizdir. İndi biz YouTube kanalı olsaq belə, bu sadəcə telemekanda deyil. Ümumiyyətlə, internet televiziyalarında da belədir. Bir çoxlarda TikTok və digər platformalarda da məncəldir. Həmşə yararlı yerdir, həm də baxılan yerdir. Bəli. Mövzu elə mövzudur ki, bir boşluq da olanda onsuz da televiziyadan yapışardılar. İndi təbii ki, biz indi burada elə düşüksə. Hara baxsan, dırdeşi həmşə burada olur. Mövzu da qutaranda. Həmşə burada olur, həmşə. Ona görə elə əvvəldən əhval-ruhiyyəni soruşum, sonra keçəyim özləri. Hər şey qaydasındadır. Təşəkkür edirəm. İzləyirdim, sizinlə də danışanda dedim ki, mən baxıram, hətta misallar çəkdim. Mən ümumiyyətlə bütün internet kanallarını, nəinki yerli kanallara, peyç kanallarına da belə baxanam. Hətta bu yaxınlarda çox hörmətli millət vəkilli Səbinə xanımla görüşəndə, mən ona misal çəkəndə ki, Türkmən əlində kəşi bizim bir kanalımız olsun Kərküşdə. O məhdəl qaldı ki, yəni orada da var. Dedim, Türkiyənin biznesmenləri açıb orada, amma bizim də orada, Gürcistanda, Dağıstanda, Təbrizdə var, amma bilirik necə fəaliyyət göstərir də. Bəllidir, təbii ki. Burada ana dilimizdə fəaliyyət göstərən kanallar olmalıdır ki, bizlər həm oradakılar da dilini unutmasınlar, necə ki unutmurlar. Səncə bu arzular utopik deyilsa, gerçək? Bu arzuları, baxın, qardaş ölkədir, salamlayırıq, onlar gecəkləşdirir, amma öz xeyirlərini. Bu reallıqdır. Bax, biraz əvvəl söhbətə qayıdacaq televiziya mövzusuna. Biz o məşhur tiktokerlərin əməlindən danışdıq sizlə. Qısa gəldirəm, lazım yerlərdə çıxardarsa o ayrı məsələ. Mən bir misal çəkdim öz həmkarlarıma, dostlarıma ki, biz Türkiyə kanallarındakı seriallarda hansı rolda olmuşuq? Ya qapıcı rolda olmuşuq, ya zibillik işlərinə baxan bir rolda olmuşuq. Yaxşı cazibəni çəkdilər, o da axırda qadın bilirik kim çıxdı. Yəni, axırda onun sonluğunda ya xadimə olduq. Ya xadimə olduq, ya söz gəzdirən olduq. Və yaxud da ki, Azər vəhşi adam olur, yəni bir biznes rolunda və yaxud da ki, onlar baxırlar ki, bizim ölkədə daha çox izlənilir yeri gəlsə bəzi serialları. Məcburiyyətdən Bakıya gedirəm. Bakıya da gəlir, aldanılır. Yəni, bir normal rolda olmadıq. Üstə gəl bu üçlüyü. Yəni, görün, orada özə bilirik ki, bizim təhsilimiz reallıqdır belədir. Türkiyə gündəmdən də bu formada getdik. Ay, sağ olun. Efirlərdə bulmaq. Hətta efirlərdə çıxartdılar. Amma artıq olan fikirlərini biz necə qaldıq? Yəni. Deyəcəklər, hə, bax, o qapıcı rolu. Bir də ki, bizim unutdum, Şaban var. Getdi, o da orada qapıcı rolunda oldu. Min bir gecədə də biz bir dələduzluq eləmiş olduq. Həmişə, hər yəni. Yox, həmişə yox deyəndə onlar bizi o cür təqdim elədi. Amma bizim seriallarda, məsələn, Üç Bacı serialında biz Türk qəhrəmanını necə təqdim elədi? Allah rəhmət eləsən Oqtay Əliyevə, Soy Production-da. Necə biz onu möhtəşəm qaldıq? Ağırlamışdıq sanki onu. Çox ağır, çox. Yəni, elə, məsələn, biz 70 il Rusiyanın əsarətində qaldıq, amma bir dəfə onlara qız vermədik. Amma babalarımız oradan qız gətirdi. Amma indi necə olub? İndi Türkiyə, Gürcistan, Rusiya rahat gedirlər. Bu demokratiya deyil, bu dəyərdir ki, o dəyərlərin pozulmasında televiziyanın heç bir günahı yoxdur. Heç bir günahı yoxdur sən canım. Yəni, varsa da deyərdim ki, yox, o qədər də yox. Əgər bu gün valideyn, baxın, qadın niyə pozuldu? Niyə pozuldu qadın?
Qadın iki övladı oldu, telefonu verdi ki, qoy səsini çıxartmasın. Paltarı paltarı yuyan yudu, qabı qabı yuyan yudu. Tosu oranladı, bekarçılıq əvvəl amma heç olmasa xalçı işi görürdü. Heç olmasa əllə paltar yuyurdu, heç olmasa necə deyək, bir məşğələt var idi. İndi bekarçılıqda deyir, bir dəfə daxil olur. Mənim bir nənəmin bir sözü var idi, mən onu efirdə deyirdim. Bunu mən bir dəfə deyəndə bu səsküyə səbəb oldu, izahım verdim. Dedim, deyirdi ki, o, bir qadına bir kişi çoxdur, ikisi azdır. Başa düşdünüz nə deməkdir bu? Biraz ağır. Ay, sağ ol. Elə, çox, yəni deməyimiz odur ki, limiti aşağında çox ol, az olur. Televiziyada demirəm, pis də var. Baxın, biraz əvvəl də dedik ki, gündəm yaradan bir məsələ budur. Nə oldu? Televiziyanın üstündən keçirlər, daha doğrusu yapışırlar. Aynes kanalında bir öpüş səhnəsi olmuşdu. Ailəm dəymişdi bir-birinə. Hətta Aynesin qarşısına, o zaman mən ATV-də işləyirdim, cəmaat getmişdi ki, bizim dəyərlərimiz var. Bu nədir öpüş səhnəsi verir? İndi yəqin ki, alışlamaq üçün gedərlər. Yox, bax, indi vermirik. İndi vermirik. Maşallah, yaxşı seriallar çəkilir. Bax, bizdə məsələn, Space-də indi düzdə 105 serialdır, baxılır. Dəyərli serial baxılır, xəyanət, namus. Amma Xəzər çəkir, xəyanət baxılır, reytikdə verir. Bax, məsələ mən gətirib izah eləyəcəm. Bir öpüş səhnəsinə görə Aynesin qabağında az qalı miting eləyirdilər. Hətta çıxdılar, onda açıqlama da verdilər ki, oldu bu şey və s. və ilə. Amma ata oturur qızı ilə o aşkı məmnusuna baxır. Oturur xala-xalanın ərinə göz dikir, əmoğlu bibiyə göz dikir, bacı-bacının ərinə göz dikir. Oturur o seriala baxır, tərifləyir, amma mənim serialımı vurur yerdən yerə. Və mənə şəxsən bu sözü Milli Elmlər Akademiyasında adam işləyirdi, adını da çəkək, Ədalət bəy, dosent idi. Mən ona da o söz dedim, gəldi ki, baxın da Türkiyənin seriallarına, görün nə gözəl serial çəkir. Adam TNT kanalını qoşur, qızı ilə baxır, amma gələndə deyir ki, real, məsələn, ATV mənim dəyərlərimi pozur. Çünki əli bura çatır. Amma belə bir şey var da, əgər bir serialı yaxud da bir filmi bəyənmirsə, o kanalı çevirmək kimi lüksü də var. Mədəniyyət kanalı var. Çevir mədəniyyət kanalına bax. Deməli, özü istəyir də, deyirsən. Ay, sağ ol. Yəni, baxın, adamı tamaşa aparıcı var təbii ki, tamaşaçını aldadır, təhqir edir, yerdən yerə də vurur. Amma gəl, baxaq, reytikdə ilklərdədir. Deməli, bu yaxşılardan iraq, bəziləri bunu istəyir. Amma, Amil, bilirsən ki, televiziyada, yəni bizim kanallarda öpüş səhnəsini efirə verməsək, bu yenə də nəyəsə dəyişmir, çünki baxmaq istəyən gedib Netflix-də onsuz da baxacaq. Amma qınağı gətirir televiziyaya. Bunu əgər edirlərsə, misalcən, Türkiyə seriallarında öpüş səhnəsi də var, sevişmə səhnəsi də var, və yaxud da əcnəbi ölkələrə baxaq, ingilislər, ispanlar, franslar və s. və ilaxır. Hamısında var. Yəni, bu həmin ölkələrin toplumunun əxlaqına təsir eləyəcək səviyyədədirsə, eyni nəticə burada deyil axı, yəni orada da olmalı idi məntiqən, düzdür. Necə olur ki, biz o şeylərə baxıb, hansısa bir xalanın öz, nə bilim, qardaşı ilə qoşulub qaçdığını eşidirik, amma İspaniyada bunu eşitmirik. Niyə? Mən sizə deyim ki, Braziliya serialları, açıq deyirəm, Türkiyə seriallarından normal idi. Santa Barbara kimi? Lab Anastasiya olsun. Lab, biz 90-ların uşaqları xatırlayaq da, lab belə deyək. Hətta o serialların təzə ölkəmizdə yayımlanmağında. Amma orada bir nəfərin bir nəfərə olan sevgisinin mübarizəsi gedərdi. Heç vaxt xalanın əri, yox daha doğrusu bir kişinin iki bacını, el sözü vardı, niçlədək, fırlatmağı getməzdi. Heç vaxt əm oğlu əmin arvadına göz dikməzdi o seriallarda. Baxın, bu var. Bu etap var, bu gedişat var. Misal çəkdiniz, nəyəsə deyirdiniz, indi mən ona fikir bildirmək istəyirdim. Yəni, dəyər baxımından bax budur. Dəyər baxımından budur ki, amma gəldi yenə də deyirəm, amilə rahat çıxış tapırlar. Bax, bizdə daimi tamaşaçılar bilir, mən nə bir arvadını üzr istəyirəm, başqasıyla tutanı efirə çıxardaram. Qadağa deyil, çıxartmıram. Sən özün çıxartmırsın. Mən çıxartmıram. Bax, sizə biraz əvvəl dedim, indi efirdə et deyə deyirəm. Kompüterimdə 40-dan çox oğlanın videosu var. İfşa videoları. İfşa videoları deyək. Amma mən onları başqa kanala çıxmağa da icazə verməmişəm. Başa salmışam. Bax, bu qənni, necə bu qənnidir? İncəsənət adamları. İncəsənət adamı özü vaxtında, incəsənət, mən məhətəl qaldım ki, birdən-birə söhbətdən söhbətə necə keçirsən, mən məhətəl qalıram ki, bəzən, bax, bu qənni, bu yaxınlarda biri çıxdı,
Dedi ki, bir aktyor dostumuza ki, sənə mən başqa söz demirəm, axırın zəfə olsun, bir növ atmacaqdır. Amma adamlar ümumi olaraq deyirəm, özləri təhqir üçün vaxtında yer qoyurlar. Vaxtında gündəmə o cür gəlirlər, üstündən 10 il keçir, 10 ildən sonra bu özün ağlı göstərməlidir. 10 ildən sonra reyting yığır. Aha, yığır da, artıq məşhurlaşıb. Artıq bu aparıcılar var, hələ nəinki aparıcı, müxbir var, bir dəfə efirə çıxsın, sənə salam vermir. Nömrədən zaten sinir almış. Sənə salam vermir. Siz iki günlük dünyanızı, mən yenə də deyirəm, mən şəxsiyyətimi şəxsən şəxsən, başıma gəlməyən qalmayıb, bacım olmuyor, olmaya yüzlərdə söz deyiblər, belə etablara keçmişəm, amma şəxsiyyətimi işimə qurban vermərəm. Bax, bura qədər qəşən gəlmişik, mən yavaş-yavaş keçim suallarımıza. Keç. Çünki özün ona şərait yaratdın, çünki həmin mövzuya onsa keçəcəkdi. Dedin ki, bəziləri gəlirlər, misal üçün, verilişə, özlərini ya söydürürlər, yaxud da elə aparıcı olduqları verilişə. Başqa verilişə, bizim verilişə yox. Bəli, hər hansı bir verilişə, təbii ki. Gəlirlər müəyyən bir reytingdən ötürü özlərinə söyüş üçün yer qoyurlar və zaman-zaman reytinglər artdıqca əvvəlki mövzuları yaddan çıxardılar və cəmiyyətin özünü qınayırlar, düzdür? Bax, indi ötən il yayında, hətta dəqiq deyim, iyun ayında. İyun ayında belə bir hadisə baş vermişdi. Gəldanaş layihəsində Aydınxan Əbulovla müəyyən bir konflikt yaşanmışdı. Sən də bunu yayımda bildirmişdin ki, yəni özünə hörmət edən aparıcılar Aydınxan Əbulovu verilişdən dəvət eləməsin. Dəvət eləməmişdim. Bəli, bəli. Ümumiyyətlə, yəni həmin verilişdən sonra demişdin ki, dəvət eləməsin, özünü hörmət edən aparıcılar. Sonradan Aydınxan Əbulov özünə cavab verdi ki, bəs Amil Xəlilov mənə demişdi, 50 manat verərsən, gələrsən deyirə. Və indən sonra 1000 manat da versək, adımla çəkiləsək falan. Bəli. İndi gəl, mən açıqam, bildim sən. Verilişə dəvət eləmişdi Aydınxan, amma mənim həmin vaxt söhbətdən xəbərim yox idi. Arı yerdə biz də getdik, yoxsa necə? Yox, yox, indi qulaq yox. Mən artıq bir həftədə onu dəvət edirəm. Qulaq. Bir həftədə dəvət edirsiniz. Nə üçün? Çünki mənim axıra kimi baxsaydınız, mən ona dedim ki, o ya bizim şərtlərindən çıxacaq efirə. Baxın, qayıdacağam bu söhbətə. Aha. Çox maraqlı məsələdir. Bütün layihələrdə səs-küy eləyən ekspertlərə pul verirlər. Mən sizə tam səmimi deyirəm, bu mətbəxin içində, amma bu bəzi detalları bilməlisiniz, qınaq üçün deyirəm. Təbii ki. Bir məndən başqa. Aydınxan da alır. Anar Vəzroğlu da alır, nə qədər qəbul eləsələr də, eləməsələr də, hətta Cavanşir yadınızda da bir dəfə verilişlərin birində demişdi. Bunun səs-küylü nə qədər... Bu tam adiflərdə olur çünki, elə son verilişlərdə görmüş. Nə qədər ekspert varsa səs-küylü, onlar pul alır. Aydınxanla mənim dostluğum var. Aydınxanı bəlkə də, amma o dostluğun qabağında məni kimi onu sujetdə vuran ikinci adam olmayıb. Mən ona elə sujet verdim ki, hətta onu bəzi yerlərdən çağırdılar. Amma şərtim oldu. Dedim, biz dostuq, anasından da danışırdım, hətta onu mən 6 ay çağırmadım, deyirəm, təzəlindən çağırmışam. 6 ay da yox, hətta bugün sabah 1 il olacaq, indi çağırmışam. Dedim ki, eləməyək. Yasda pul yığmaq söhbətim var, get başqa kanalda deyək. Nə bilim, uşaq pulunun verilməsin, get başqa yerdə deyək. Sən belə deyəndə, mən tamaşaçıya hörmət edirəm. Amma baxın, mən çağırmadığım müddətdə, düzdür, Tolifdə sonra qoşuldu, sonra digərlərdə qoşuldu, bir həftə, 10 gündən sonra başladılar bir-bir çağırmağa. Amma mən çağırmadım, çünki mən onunla görüşürdüm, deyirdim, oturub çay da içirdik. Amma deyirdim, Aydınxan, deyirdi, sənə reyting lazım deyil, deyirəm, yox. Mənə reyting lazım olsa, Anar Vəzroğlunu da mən uzaqlaşdırmışam, Anar Vəzroğlunu da mən birinci çıxartmışam. Ekspertlər söhbətdən gəlirəm, qayıdıram bu söhbətə. Qardaş, YouTube-da yataq teymalarını açır, 18 plus danışır, gedib otururlar orada, bilirsiniz kimlə gedir, mən sizin qulağınıza deyərəm. İzləyicilərin qulağına deyə bilir. Elə izləyicilər bilir. Məsələn, buyurub kamerayla. İzləyicilər bilir. Çıxardılar ekspert kimi. And olsun Allaha ilk dəfə deyirəm, Şamaxıya üzr istəyirəm, pulla aparılan psixologu çıxardılar, hətta həmin psixolog sosial şəbəkədə də məşhurdur. Gedir, gəlir, çıxardırlar, efirə deyirlər ki, boşanma. Tanıyırıq adını. Bilirsiniz, boşanma deyir. Rica edirəm, adını dəqiqləşdirək ki, görün, boşanma deyir, adı çox ehtiyacı yoxdur da. İzləyici onu istəyir. İzləyici inan Allaha, səndən məndən də ağıllıdır. Onlar şərh yazacaq. Onlar yazsın, bax, sən deyir. Vallahi billahi yazacaqlar, əmin ol yazacaqlar. iPhone teması deyil idi. Bilmirəm, mənə... Bu təbəssüm var idi, bu təbəssüm var idi. Bax, gör nə deyirəm. Çıxardırlar. Deyir, dəyər vermə. Bizdə boşanma ilə bağlı bilirsiniz, bir qurum yaradıblar. Bu qurum boşanmamışdan öncə, elə bir şey iraq olsun, çağırırlar əbəyinə, oğlanla qızı, deyirlər, boşanma. Deyir, boşanma. İndi boşananda nə olur? Subut eləmişəm onu. Bax, onun adını çəkirəm, Nigar adında bir xanım idi, çıxartdılar. Mən efirdə adını çəkdim bunu. Nigar götür, oğlanı nömrəni ver.
Deyirəm ki, boşanma deyir, qızla oğlanı görüşdürdü. Boşanmayın, ailənizi qoruyun və s. Necə oğlana vurulubsa? Nömrəsini alır. Nömrəsini götürüb. Həmin oğlan, Gəncəli oğlan, bizə gəldi, sonra mən onu efirdə çağırdım. Gəncəllər olsun buradan salam olsun. Salam olsun, Gəncəllər. Gəncəli qaqaş dedi ki, müəllim, getmişəndə dediniz boşanmaya getmişəm. Qız özü nömrəsini verir mənə. Yaxşı, buna televiziya neyi nədir? Buna televiziya hansı şəraiti yaratdı? İndi ekspert söhbətinə, Aydın xan indi gəlir, səliqəli oturur. Əvvəli əvvəl hər dəqiqə mənə problem yaradırdı. Qardaş, elə blogerlər var, göstərirdi verilişdən. Bax, Aydın xan çıxıb efirdə bunu deyir. Deyirdim, qardaş, danış. Bu dəqiqələrdə zəng gəlir. Bax, çox, çox savadlı da adamdır. Mən onu yalandan deyə bilmərəm. Çox savadlıdır. Baxın, doğrudan. Bu bəzi qara cəmaat ki var. Bunlar üçün sən 5 əlini yaxşılardan irağa, bal elə. O söz var. Apar yanlarına, day demirəm. Göstər. Təntənəli sürətdə təqdim elə. Təntənəli sürətdə təqdim elə. O yenə də təhqirə meyillidir. Söyüşlə danışa bilərsən, səsli sansürəyəcəyik. Mən o gün meyxanaya elə söyüşlə çəkmişdim, az qalmışdı efirə geçsin. Yox, yox, heç bu. Bizə hədə az qalsın, mənim öz sözümü kəsdim. İndi qayıdacam bu söhbətə. Bir dəfə pirlərlə bağlı çəkiliş eləyirəm. Getdim bütün pirlərin nəzir pullarından. Deyirəm, bu pullar hara gedir və s. Bir 6-7 ilin söhbətidir. Gəldim, süjeti yığdım. Mən özüm yığıram süjeti. Sonra montaj olur. Çünki özüm əmin olmalıyam. Əmin olmalıyam. Açıqlamaları birində görmüşsün. Mən hələ, bax, sizdə də o zəhmətkeşliyi gördüm. Həqiqətən çox zəhmətkeş oğlansa. Bir dənə masa ilə bağlı izləyəcəklərin iradını bilirəm. Masa ilə bağlı mən bir sponsor taparam sizə. Bu masa... Növbəti buralışı da bunu həll edəcəyim. Mən papama desəm, inan Allaha gələr onu bir günə düzəldər. Heç ehtiyacım, həll edəcəyim. Bəlkə axşam özüm qalıb. Axşam işləyən oğlansa, bax, işlə bunu sevir. Deməli, getdim, çəkilişləri elədim və s. Gəldim, yazmalıydım, daşdan, qumdan nəsə əvvəlin qarışdıra bilərəm, yardım istəyənlər. Elə bir daşdan, qumdan yardım istəyənlər nəsə belə bir cümlə olmalıydı. İndi də bağlayarsan, tını yazmadım. Efir gedir, ailəm dəyib bir-birinə, daşa quma da bildiyim məsələdə. Zəng dalıyıca, o vaxtı Vaqif Mustafayev idi, salamlayıram xalq artistimiz, zəng eləyib, sən ne inədin bu cür sujeti, belə-belə elədin. Dedim, məlim, narahat olmayın, sabah bunu mütləq verim. Sabah gəldim, yenə düzəltdim, bu dəfə tığını əlavə elədim ki, da pis çıxmasın da. Götürdü rejissorumuz, Orxan da tanıyır, götürdü, köynə versiyanı yenə də verdi. Yenə də ailə... Yenə də ailəm dəydi bir-birinə. İndi ondan sonra dedim, qardaş, pirə də ilişmə, kitaba da ilişmə, qarışma. Özü də seyid adamsan, bilir. Özü də tərəfdən seyidsən də, özü elmə də seyidəm. Bunu bilirsən, niyə edirsən? Həqiqətən, bax, indi gəl inanma da. Ondan sonra dedim, qardaş, qutardı da onlara ilişmək. Bir sözlə, ekspertləri də seçirlər. Nə olar, sualına keçirsən, tək Aydın xan yox, ümumiyyətlə, tamaşaçı özü ayıq olsun. Tamaşaçı baxsın ki, bu adamlar çıxıblar, mənim efrimdə fərz edək, mən bir bunu eləyirəm, vallahi billahi, heç kim ayağın üstünə qoyub otura bilməz. Görsən, gətir sənə bir qonaqlıq. Eşq olsun. Görən kimi izləyəcəklər. Ərdə indi bir saniyəlik gözümdən qaçandan sonra dərhal eləməsinlər də, yəni... Bax, mən keçim növbəti suala, yaxşı gedirik. Demişdin ki, bu vaxta qədər ondan çox kafenin adını dəyişdirmişsən. Bəli. Əksəriyyətin adı səhvənimizə Qarabağ olub ya da Qarabağına bağlı. Ağdamı dəyişmişik, Kirən Laçın kafesini dəyişdirmişik. Aysa ol, və demişdin ki, ona görə dəyişdirmişsən ki, bu kafenin adını. Oradakı bəzi rəzilliklər görmüşsən. Yəni, heç xoşhal deyildi. Xoşhal deyildi. Bəzi qalqları elə vəziyyətlərdə görmüşsən. Yəni, adını dəyişdirlər tamamdır, okey. Burası normaldır, okey, sözün milli deyildi, özürü sayın. Yəni, adını dəyişdirlər, aydındır bu qismi. Oradakı fəaliyyət sənin narahat eləmir, yəni adı dəyişsə problem deyil, davam eləsinlər, yoxsa necə? Yox, adını dəyişdirlər, yox, bax, o mənə maraqlı deyil. Hə, nə edirlərsə, amma olmaz. Nə üçün? Bəyəm, az mı klublar var, az mı barlar var? Ailəvi istirahat deyildi, yazmışdı Xocalı, var da, arxivdə, YouTube-da da var, yazıb Xocalı, pivə deyil içində, kef deyilə, mən buna görə, özdəki bir səhv eləmirəksə, 11 buraxılış verdi ondan. Binəqədi ərazisi dolu idi, Biləcəri ərazisi dolu idi elə Binəqədin daxilində. Üçün mikrorayonda dördün birdən dəyişdirdiyi. Özdə ki, tək o deyildi, mənim elədiyim. Yanacaq doldurma məntəqələrində bayaq sən də bir cümlə atmışdın mənə, mən dedim məkan. Bax, o cür... Rüşvət filan təklif eləmirdilər o ərəfələrdə? O qədər mənə rüşvət təqdim ediblər, vallahi billahi, efrə olduğu kimi vermişəm. Nə qədər nə imtina eləmişsən?
Mən ümumiyyətlə yenə də deyirəm, bax özləri eşidirlərsə gəlsin desin ki, bax bu da sübutum. Mən heç vaxt çəkilişlərimdə, özdə əl çəkilişində sponsorlara çıxmaq şərti ilə. Təbii ki, müəyyən vəsait şərtlər var, amma mən problem çəkirəmsə, yol problemi, işıq, su problemi, o cümlədən o cür mövzularda bir adam deyə bilməz bir manat vermişəm. Bax əlimi vicdanıma qoyub deyirəm. Dana zat göndərirdilər efirə. Amma dana yox, bu vaxtımız olsa mən sizə bir o rüşvət əvəzi bir məsələ eləmişdilər. Mən onu danışa bilərəm. Olar əlbəttə. Bir dəfə birinin uşaq məsələsi vardı, bunu məhkəmədə uddum. Sonra getdi, ərazidə çəkiliş elədi, çünki uduzurdu adam hər dəfə. Bu gətirdi, bax tam səmin, 1000 manat pulu, ki, bəs götürməlisiniz, bizim əməkdaşlar deyişdir, şahiddirlər. Dedim, axsaqqal, ayıb olsun, bu mənim üçün təhqirdir və s. və ilaxır, bax, and olsun Allaha, adam götürdü, dedi, yaxşı. Lənkarandan idi, amma bu yaxınlarda rəhmətə getdiyini işitdim, diş həkimi idi, biləcəklər, kommentari yazacaqlar, adını unutdum sadəcə, Alatavada qalırdı. Birdən bu kişi mənə zəng elədi axşam, mənim 5 dəqiqə sizi görüm, üstündən 5-6 saat keçim, düşdüm, gördüm, dedi, bu maşını yığmalısın, a kişi nədir bu? Ləvənci, yanında tutma, xiyar, pomidor, pendir, maşının bağacı dolu, səs küy ant verdirdi, dedi, mən yaxşı yox, yığdı, zəng elədim adama, ilk dəfə də deyirəm bunu. Zəng elədim, demə, ata, bəs belə bir hadisə oldu, bəs, dedi, hə, yaxşı, dedim, gəl götür də bunu, qalb xarab olmasın, ləvənci də başlar. Müftə ləvənginə ilk dəfə orada tanış oldu. Bəlkə də, yox, belə gələndə danışacam o suallar. Nəysə, atam gəldi, apardı, səhər bu kişi yenə zəng elədi mənə, bax, and olsun Allah. Bir də qapıya çıx, dedim, yəqin də başqa məsələ olub, nə olub, baxsaq, mən çıxıb görkənəm. Qurban olum, yox demə, arvadı ürəyindən olub deyə eləmişəm, bu dəfə balıq ləvəngisi. Yenə yanında pendir, mandalin, limon, bir maşın, Opel markalı avtomobil arxası, yenə səs-küy, bu dəfə yenə yığdım, atama zəng elədim ki, ayda, gəl bunu apar, bəs xarab olacaq. Səhəri and olsun Allah, atam zəng elədi. Dedi ki, gör, o rəhmətliyin oğlu bir şey göndərməyib, acından ölür. İki günə qutuvarımızı bir maşın yemək. Kişini öyrətdisə bizi. Vallahi, zarafat bir yanı, bax, rüşvətim olub. Bax, o cür olub. Kimsə gətirəndə... Rüşvət də belə olsun, ne vallahi, yəni... Başqa olub. Həqiqət. Ondan sonra da problemi başına bıraxdın, yoxsa yeməkdən sonra? Yox, o məsələ həllini tapdı. Həllini tapdı ki, o gətirmişdə. O da onun qarşılığında. O, bəs nə? Yəqin istəyib ki, haqqın qalmasın da üstündə. O, həm də o da namaz qılan o axsaqqallardan idi, vallahi, ən çox ona görə eləmişdi onu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bəni, deyək, keçirəm növbəti suala. Bizdə maşallah da izləyici suallar da var, hələ onlara çox şey eləmirəm. Bax, sizin verilişləri, sizin verilişində SpaceX ümumi verilişlərimi, sənin verilişini digər verilişlərindən bənzədilir. Hətta bir dəfə müsahibələrinin birində başqa bir jurnalist həmkarımız da bu sualı vermiş ki, verilişlər bir-birinə bənzəyir də müxtəlif formatda. Sən də demişdin ki, yox, mənim verilişim digər verilişlərinə bənzəmir, birində qaynana gəlin məsələsi müzakirə olunur, birində başqa bir... O dönəmdə pul yığılma məsələsi var idi, bildim hansı müsahibədən gedir. Amma biz kriminal məsələlərlə məşğuluq. Və iş orasındadır ki, Efir məkanında bu formatda bir neçə layihə var və sosial deyirlər də ona. Bəli, bəli. Bu formatda bir neçə layihə var, amma kriminal olmasa belə bəzilərində cinayət işinə qədər gedib çıxır bir çox hallardan. Sizdə sırf budur da, aydın məsələ. Yəni, mənə fikrini əsaslandırmağa maraqlı olar ki, nəyə görə bənzəmədiyini deyirsən? Yox, indi, bax, o müsahibə səhv eləmirəmsə, bir 4-5 ilin müsahibəsi səhv eləmirəmsə, Tural bəy gəlmişdi. İndi eləyirlər. İndi mən sizə bir söz deyim. İndi eləyir, ona maraqlı deyil təfərrüatları. İndi açanlar ki, var, məsələn, açıq deyək, biz 8 ildir, var indi 3 ildir bir açıb, 4 ildir bir açıb, onlar vaxtında risk eləmirdilər. Bax, tam səmimi bu sözümü deyim. Necə risk eləmirdilər? Onlar qorxurdular, çünki jurnalistika deyəndə, mənə kimsə deyəndə ki, bələdiyə zəng eləyir, sən jurnalistika qaydaları bilmirsən, məndən qarşı tərəfi mövqeyini öyrənməliydin, bələdiyə sədri zəng eləyir. Deyirəm, niyə? Şər atmışam sənə, getmişdim, qara çıxırda olmuşdu səhv eləmirəmsə. Deyirəm, tullantılar oradadır, mən gedib onu çəkmişəm, vətəndaşdan müsahibə almışam. Mən sənin otağına gəlsəm, avtomatik 500-üm var. Valla bu budur. Bir oğlan zəng eləsin bələdiyə sədrlərinə, desin ki, Amil Xəlil gəlib mənim otağıma daxil olub. Amma sizə məşhur adlar deyərəm, indi efir üçün deyil, çünki hörmət söhbəti var. Əslində efir üçün deyil. Yox da, ehtiyac yoxdur. O adam o boyda məşhurluğun qabağında gedir bələdiyə sədrinin qarşısında oturur. Yəni, bələdiyənin qapısını döydünsə, 5 dənəsi var. Minimum 5 dənə var. Minimum 5 dənəsi var, amma sən onda kartın da olmalıdır, yaddaşın da İraq səninlə mənlə olmalıdır ki, sən onda o vətəndaşın problemin verməyəcəksən. Sabah adam həmin oğlanlar tutacaq adam, indi onları tuta bilmir də. Dedim, ax, sənə qapını bağlayır. Tutacaq, deyəcək, bura gəl, ay Fatma, məsələn, ay Murad,
gəl bura, mənim anam çıxdı sənə müsahibə verdi, mənim atam çıxdı sənə müsahibə verdi, bacım çıxdı, mən çıxdım. Ay, belə-belə olmuş. Niyə vermədin efirə? Elə də deyirlər, hə? Belə də üzünə deyirlər vətəndaşın. Amma bir adam deyə bilməz ki, mən bələdiyyə qapısı döymüşüm. Sadəcə haqlıdırlar bunu deməkdə? Haqlıdırlar. Alır, bastırır. Buna televiziya dilində bastırmaq deyirlər. Rüşvətlə, yəni məsələn üzərinə keçir. Rüşvətlə aldı, yenə deyirəm də, ona gerisi maraqlı deyil. Hətta lap yaxın keçmişdə olmuşdu bu söhbət. Açıqlama vermişdin ki, bəzi bu formatda efirlərimizdə bəzi aparıcılarımız var ki, indi aydın məsələdə efirdə nə qədər bu formatda layihə var ki? Söhbət sizdən getmirsə deyəməyir. Yəni bəzi layihələr var ki, xəstə bir insan gəlir, deyək ki, xərçəng xəstəsi, yaxud da nə bilim, hepatitdir, ağır vəziyyətdədir, müalicə almalıdır. Məsələn, bu adamın müalicəsi 70 mindir. Bu adam 70 min xərc ehtiyacı olsa da onu məcbur edirlər ki, 100 min, 150 min. Onu heç amil demir mi, Çingiz? Bu faktor, o, YouTube-da da var. Yəni. YouTube-da elə, əndi qayıdacam o söhbətə. Bayaqçı məsələni deyirəm ki, yəni, bu məsələ bu cür. Aha. İstəyir bələdiyyə məsələsi, pul məsələsi burada reallıqda. Amma oxşa, indi ona gəlim, qutarım, sonra keçək bu suala. Onlar eləyə bilmirdi, risk eləyə bilmirdi. Bayaq dedim, bələdiyyə sərdə deyir, qarşı tərəf, amma qanmır ki, yəni normal aparıcı da, jurnalist də bilməlidir ki, bəzi hallarda qarşı tərəfə ehtiyacı yoxdur. Bəli. Qarşı tərəfin mövqeyinə. Qarşı tərəf dedin artıq pul. Mən eləyəndə, gəlin açıq arxivləri, o Erdoğan Ermənistana dediyi kimi, gəlin arxivləri açıq. Gəlin açıq görək, o dönəmdə kim eləyib? 8 il, 7 il bundan qabaq, 6 il bundan qabaq. Sadəcə onlar dərk elədilər ki, demokratik ölkədir, söz azadlığı var. Amil, cılız bir amil, belə deyək. Bunu eləyirsə, biz niyə eləməyək? Gəlin, mən indi ona sübut eləyə bilmərəm onlara. Onsuz da onlarda bir papaq görsən, desən ki, papaqdır, sübut eləyə bilmərsən. Deyəcək, papaq deyil, şərfdir. Yəni, bəzi tayfalarında var. Amma mən gəlin, arxivləri özünüz açın. Gəlin, mən nədir 8 il bundan öncəki material götürün. Yeni başlayanlardan da, o söhbətə girişənlərdən də gəlin, götürək, görək, hansında olub. Bax, sən təxminən nə qədər baxdı bu işlə? 8 ildir. 8 ildir. Hələ ondan da qabaq bizdə indi xəbərsiz dadı, əvvəlkədə onlar olmazdı. Mən orada da o cinayətləri verirdim. Operativ hissə idi ondan qabaqca adı. Bəli, bəli, operativ hissə var idi. Mən orada da verirdim. Amma mən normal işləyirəm. Mən müstəntiq deyiləm, bax, buradan da deyirəm. Mən prokuror əməkdaşı deyiləm, mən hakim deyiləm. Mən jurnalistəm. Sağ olsun baş prokurorluq, sağ olsun Daxili İşlər Nazirliyi. Yeganə verilişlərdən biridir ki, Daxili İşlər Nazirliyi canlı yayımda mənim efrimə qoşulur. Bu, bilirsiniz nə deməkdir? Təbii ki. Bu, mükəmməl bir şeydir. Yəni, birbaşa, bəli, ötən gün Tovuz hadisəsi, uşaqların davası Daxili İşlər Nazirliyi qoşuldu. Ondan qabaq avtoqəzə oldu, atasın, elə bir ata-oğlu deyib, aparat dəriyə aparıb atıblar, halbuki atanın günahıdır. Daxili İşlər Nazirliyi qoşuldu efirə, sağ olsunlar, birbaşa nəzarət edirlər. Amma onlar hər verilişə də qoşulmurlar. Onlar bilir ki, şov haradadır, o el sözü var, bambıllıq haradadır, reallıq haradadır. Biz bunu da, mən də bunu tamaşaçıdan istəyirəm. Dedim, o sualı yadda saxla, 2 həftə mənim qapımda dayandılar, qazilərə yer ayır, sən həmşə ayıransan, elədim, gəldim, düşdüm 100-cü yerlərə. Ona bayaq demişdim mənə, dedim, bəs bayaq. Gəldilər, mən hər ayda 1 dəfə, 2 dəfə mən özüm tarixçiyəm. İndi 2-ci yerdədir, 6-cı yoxsa 5-ci? Allah şükür, ilk onluqda yox da, belə deyək. Mənim xoş gəldim layihəmdə bu cümlədən. Yeganə yenə də deyirəm, verilişlərdən biridir qoşulub, bu məni sevindirir. Biz çox eləmirik. Biz reallığı, tamaşaçı da artıq ayılmalıdır. Tamaşaçı bilməlidir, bir Çingizin gözündən yaş gəlir, gəlmir. Tamaşaçı bilməlidir ki, bu qədər musiqi, itki verirəm mən. Yəni, də indi özümü tərifləmirəm, ama... Bizim ki, ağlayan çox kimdir yəni? Bilmirəm. Yaxsan Allah, yəni, bilmirəm nə daha. İtki verirəm, ham ağlayır, valla elə bizdə də ağlayanlar var. Biri quşdan gedir, biri ağlayır. İtki verirəm, itki. Allahın dursun, tapılanda aç onu da baxın, tamaşaçı bilir, yenə də deyirəm, allatma olmur. Deyirəm, tapıldı. Nə tüstü bıraxa bilmərəm, bıraxmaram. Əlimdə də iki rəyə gəlin içində, bax, tüstünü də belə bıraxım, deyim, bəli, hörmətli qardaş, filan. Heç bilmirsən, ha? Xəbərim yox, bir dəqiqə xəbər verəcəm sizə, bunların heç kimini eləməmişəm. Naftalinlə gözünü yaşamam. Ay, sağ ol, eləməmişim. Yəni, bax, indi bu yaxınlarda televiziyanı qınayan bir iki aparcılarımız da oldu. Amma ad çəkmirsən. Yox, ad çəkmək deyəndə mən, yox, bax, odur. Ad çəkmək deyəndə onsuz da ad çəkilib. Yəni, bu deyişdən ad çəkilib. Mən başlıqda bunu qeyd edirəm, yəni. Qeyd edirəm, özünüz bilərsiniz. Mən biri var, səninlə baxışıram. Bu yaxınlarda bir mövzu oldu ictimai televiziyada, teleaparıcılar bəzilərə çıxdılar, indi elə adamları çağırdılar ki, əsaslar belə deyək də gəlməliydi ora, nə isə.
Vaxtında toyu efirə gətirən adam televiziyanı indi qınır ki, toyxanadır. Vaxtında şovunu gətirən adam qınır. Biraz əvvəlki müğənnilər məsələsi çıxdılar. Magazin verilişlərində özlərini vurdular yerə ki, reyting olsun. İndi deyəndə ki, bu stəkanı üzün çör bu tərəfə döndülər. İndi deyəndə Kamran Həsənli izdə. Kamran da var, Kamran da dostumuz deyə söz yox, salamlayıram. Amma Kamran Həsənli özü... Olumuz da olub hətta. Ay, sağ ol. Kamran Həsənli özü Toylar Kralını efirə gətirib. Yenə də deyirəm, xətrini də istəyirəm, özü də savadlıdır. Bu mütləq, onu dana bilmərəm. O savadlı da insandır. Amma toyla, onda mən məsələn Kamran bəyin yerinə olsam fərz edək də, deyərəm ki, Kamran müəllim ki, o vaxt məni məcbur elədilər ki, mən toylar kralı gətirmək efirəm. Məsələm deyirəm. Amma toyxana oradan başlayıb, biri də o olub. Amma haqlıdır, bəzi yerlərində də haqlıdır ki, nə istəyir. Amma tamaşaçını da alçatmaq olmaz. Türkiyədə də var da, bu, qardaş, axşama kimi Türkiyə kanallarını tərifləmirlər. Amma tamaşaçını alçatmırlar. Kim deyil? Toy verilişləri də oradan gəldi bizə keçdi. Orada elə serialları elə başdan ayağa tamaşaçını alçatmır. Onlar qardaş ölkədə, inan bölgələrində o seriallara baxan yoxdur. Mən Ərzurumdan tutmuş, Qarsa kimi ıqdırda veriliş çəkmişəm və s. gəzmişəm. Çox olaraq bəs. Orada bir İstanbul təbəqəsi deyək də, indi məsələn Avropa təbəqəsi deyək. Özürsən, Türkiyədə təhsil olmuşsan, bildiyim qədər nə Türkiyədə təhsil olmuşsan. Yox, mən ikinci təhsil kimi istədim, heç bunu vermə, getmədim daha necə. Niyə getmədim? Hamı belə elədiyinə, Azərbaycanlılar tökülmüşdü oraya. Mən ömrüm, derim, sizin iki il magistr oxuyacaqsınız, ömrümü oturmuşdular. Gözləyədim. Yarımçıq saxlarım. Hə, yəni... Odur, tək Azərbaycanla iş bitmir. Sualına keçirsən, bir sual ver. Amma o sualına cavab verməmişəm, biri qalıb. Bir məsələni deyim, bizdən nəsə istəyirlər düzdüyü. Mən də buradan hörmətli insanlara səsləndirəm. Bax, tək izləyicilər yox. İzləyici tamaşaçıdır. O sözü keçən insanlara səsləndirəm. Bizdən tələb qoyursunuz ki, qəndə görə, məsələn də nəyəsə görə şov eləmə, ucuzluğa getmə. Bağla ölkədə xarici kanalları. Bağla Türkiyə, Rusiya kanallarını, Gürcistan təcrübəsini götürək. 30-dan çox kanal var da, Sərmər Cürcistan. Gəlin, bağlayın, yerli kanallarımız inkişaf eləsin. Mən bugün ictimai televiziya bir layihə verir, fərz edək də, dünya miqyasında bir layihə. Baxan kimi, Türklərdən götürüblər. Bu, yaxşılardan İraq, savadsızlar başa düşmür ki, bu Kanada layihəsidir, bu Almanya layihəsidir. ASTV də o cümlədən, dövlət televiziyası, başa salıram aradan ki, arada başa salıram ki, artıq ASTV 1-2 dövrü deyil, ASTV dövrüdür. Bağla xarici kanalı, kabel televiziyasında mənim tamaşaçım qoy əl çatmasın, 1 il, 2 il əli çatmasın. Qoy onda serialım inkişaf eləsin, qoy mənim MTV kanalı açdıq biz, maşallah işləyirdi. O niyə musiqidən çıxdı? Kanal çökürdü. Axırı keçdi verilişlərə, dedi qardaş, mən də işçilərimi saxlamalıyam da. Yəni, senzur olmalı da deyirsiniz. Yəni, deməyimiz senzura deməyək buna. Bax, The Voice verilişi, o səs Ermənistanda gedəndə Türkiyədə getmirdi. Amma bax, biz açan kimi yazdılar. Türklər nə elədi, onu eləyin. Türklər bunu belə elədi, bunu eləyin. Amma vaxtında o Türkiyə kanallarını 90-larda AYNES-lə, ASTV-lə bərabər 5-ni, 6-ını, 6-sını pul aldılar, qoydular ciblərinə, gətirdə ölkədə pulsuz yayımladılar. Kanal D idi, STV idi, TRT idi, TRT 2 idi, TRT 3 idi, Bakıda yayımlananlar. Sonra bizdə çıxdı da Sara TV, Ava TV, biz uşaq idi, liderin yerində çıxardı. Bax, bunu eləyən adamları indi həbs eləmək lazımdır. Həbs elə ki, sən mənim milli dəyərlərimi pozdun. Mənim Gürcistan qədər yoxam bəyəm. Gürcistanda da Rus kanallarına da baxmırlar. Azərbaycanda ən azı bir evdə Krosun ilə oturub... Mütləq, ay qardaş, bizi qınayan qızı ilə oturur. Deyirəm, sən aşkı məmnuya baxır Türkiyədə. Bizi qınayan oturur, xala-xalanın ərinə göz dikir, ona baxır qızı ilə. Ay, nə seriallar verir ablar. Deyirsən ki, onu eləyirsinizsə, biz də bunu eləyə bilərik. Yox, biz bunu eləyə bilərik demirəm. Mən öz adıma deyirəm, onlar eləyənləri qınasınlar ayrı məsələ. Mən deyirəm, kanalların inkişafını istəyiriksə, onları bağlamaq lazımdır ki, bunlar gəlsin. Mənim reklam, ay qardaş, Türkiyənin page kanalında Azərbaycan reklamları gedir. Türkiyə niyə görə onda Türk kanalları bağlamaq? TV8 International kanalında Azərbaycanın reklamları gedir. Ay qardaş, bəs onda niyə görə Türklər ölkədəki ingilis kanalların bağlamır, frans kanalların bağlamır? Türkiyə 23-dən müstəqil olub, ancaq öz kanallarına baxırlar. Bildim, amma əcəb ölkənin kanallarına bağlamayıblar ölkəyə. Onlar maraqlı deyil. Ay qardaş, səni kimi sən rus dilində bilirsən, türk dilində bilirsən, erməni dilində bilirsən, gürcü dilində bilirsən, atdan da fars dili bilirsən. Qardaş, bəyəm dünyanın bütün ölkələrində hər əcəbi dili bilirlər. Misal üçün, ingilis biri, Yapon kanalına baxmır.
Qardaş, istisna 5-6 nəfərdən getmir. Sənin kimi baxan yoxdur. Ölkənin 70% Türkiyə kanalına baxır. Aydındır, amma bax yenə deyirəm. Türkiyədə ən azı 300-400 dənə Türk kanalı var deyə. O adam əcəmi kanala ehtiyacı yoxdur. Sən ölkəndə vurduz 15-16 dənə kanal var. Bəs onu yenisini yaratdın ki, digərini alternativ kimi. Sən inkişaf elətdir, sən bağla, mənə şans ver. Mənə şans verir ki, mənim şansım olsun əlimdə. Türklərə bu şans verilmişdimi? Türklər gözünü açandan onun hər tərəfi adadır. Heç ay qardaş, Osmanlı özü heç kimin bütün Avropanı işğal eləmiş bir ölkədir. Vaxtında. Yəni heç kimdə tabe olmayıb. Sən Sovetin tərkibində olmusan, sənin məscidlərində qoyun quzu saxlayıblar. Sən onda səsini çıxarda bilməmisən. Çünki səni çoban kimi böyüdüblər. Yəni amma baxmaq istəyən olsa baxır axı. Yox ey qardaş, yox ey gecdir. Gürcüstan necə qarşısını aldı? Gürcüstan qadağa qoydu, qarşısını aldı. Aha. Kanallarını inkişaf elətdirdi. Başa düşürsənmi? Mənim aldı yəni. Mən demirəm ey qadağa qoyun. Kabel televiziyasının qiymətini qoymasın 9 manata, 6 manata. Qoysun 30 manata. Aha. Qoy məcburiyyətdən yerli kanal baxılsın. Bilirəm yerli kanalda nə göstərirlər ki baxsın. Bəs şans olacaq da. Bəs ictimai o boyda maska layihəsi eləyir ki hər kanal da YouTube-a bir dənə girsə ay qardaş, Reytekdə gəlir 060-040 verir. YouTube-da qardaş valla vaxtilə ola bilər ETV reytingi önəmli daşısın. Amma artıq Azərbaycan reytingini YouTube və TikTok bənləşdir. Xeyr, səhv fikirdir. Hamı da baxır, gəl səni bir gün çıxardım efirə. Mənim bir tələbə yoldaşım mədəniyyət kanalında çıxırdı. Sevinç salamlayıram. Deyəsən biz işləmir. Sevinç deyir ki, mən düşünməzdim ki mədəniyyət kanalına bu qədər baxırlar. Bilərdim bu fikri. Düşünərdin, çağına gələrdi. Sevinç deyir mənə zənglər, o zəngəl var. Ay qız sənə baxırıq, ay qız sənə baxırıq. Deyir mən deyirdim ki, ayda burada efir də elə belə aparacağam. Hə, quru-quru da yəni. Ay sağ ol. Mən səni çıxardım bir dəfə, gəl mənim verilişimə. Sən 10 dəqiqə sonra bir bax nəticəyə. Gör baxırlar sənə, baxmırlar. Yox, demirəm baxılmır. Deyirəm ki, Azərbaycan TV-lərində əgər səviyyə ilə bağlı bir problem varsa, kontent yaradıcılığı ilə bağlı bir problem varsa, sən qəbul eləyə bilməyəcəksən. Çünki mən başqa məsələni deyirəm ki, mənim də haqqım idi Gürcüstan kimi olum. Mənim də haqqım idi Farslar qədər olum, heç olmasa. Görsən ancaq kanallarına bax, öz kanalları inkişaf elədi. Amma vaxtında mən kökünə getmişdim. Bax, yanlış anlaşılmasın. Vaxtında xarici kanallar, heç bayaq saymadım. ORT ilə şey də gəlmişdi də, ORT bir də NTV. Rusiyanın kanalları da pulsuz yayımlanırdı. Vaxtında o kanalları buraxmayıb, yaxşı bir siyasət olsaydı, elə ANS bəs idi. Aynəs onsuz hətta o kanallarla bir yerə mübarizə aparırdı. Mübarizə aparır. Həqiqətən. Biz bu gün, baxın, bizim... Aynəs rəqabət apara bilirdi amma. Bax, bir söz deyim. İndi ən çox baxılan komediya verilişlərindən biri komediya xanadır. Komediya az da biz baxılmır. İndi ən çox real danışaq da, nə olsun komediya az bizdə gedir. Komediya xanadır. Sallar qalır, vaxt azalır. Bir kəlmə bunu deyirəm, məntiqli insanlar başa düşəcək. Bizim komediya xananın əmək uşaqları, o cümlədən komediya verilişlər aparanlar, tək yerli ölkə üçün mübarizə aparmırlar. Həm də Türkiyə kanalları ilə mübarizə aparırlar, bir də Rusiya. Niyə? Çünki bilir ki, o Türkiyədən bir copy-past eləsə, dərhal tamaşaçılar yazılacaq ki, əşi, Show TV-də baxmışıq da buna. Əşi, görün nə qədər çətindir. Bizim tamaşaçını güldürmək asan deyil. Ömür boyu 18-də ağlamışıq, 20-də ağlamışıq, 48-də ağlamışıq, 76-da, 82-də, 86-da, 88-də, 90-92-də, 95-ə kimi ağlamışıq. Bu yerli problemdir. Məsələn, bax, The Voice layihəsi var idi. O demək olar dünyanın dörd bir yanında yayınlanırdı. Hətta bayaq demişdik ki, Türkiyədən əvvəl Ermənistanda yayınlanırdı. Və bildiyim qədər Ermənistanda TV-lərlə bağlı belə bir senzura yox idi. Avstraliyada belə yayınlanıb bu layihə. Və bu nüsxələnmiş bir layihə olmasına rəğmən həmin ölkələrdə rəğbətlə qarşılanırdı və baxılırdı. O cümlədən Azərbaycanda da baxılırdı. The Voice layihəsi Azərbaycanda baxılırdı. Qədər baxılmadı. Yəni çox onu da sübutlərlə baxılmadı. Verilmədi. Həm ekspertlər səhv. Bax onu da anlayıram. Orada ekspert səhvi də var. Digərlərə nəzərən yetərincə baxılır. Məsələn, milyonçu proqramı İctimai TV-nin efirində yetərincə baxılır. Yəni demirəm reytinqdə belə ilk pillələrdə yer alır, amma yox. Yəni baxılır da, baxılanda baxılır. Məsələ budur. Məsələ odur ki, yəni keyfiyyətli kontenti biz izləyəcək təqdim eləyirikmi ki, səviyyəsizlərlə müqayisə eləyək. 4-5 dənə layihə göstərdik. Milyonçuya barmaq eləyə bilmədilər. Aha. Çünki milyonçu liderdə gedəndə hələ Türkiyədə getməmişdi. Bax, məntiqlə düşünün də. Hətta introsu bilə əcnəbilərdən gəlirdi. Özümüz yığmamışıq əsə introsu. Milyonçu gedəndə Azər axşam aparanda, görün Türkiyədə çıxandan sonra bir adam yazırmı indi milyonçuya ki, Türkiyələrdən götürmüsən? Yaza bilmir. Çünki birinci özümüzdə görürüm. Zəif bəndi birinci özümüzdə görürüm. Onlar istəyir isə Türklərdən əvvəl götürək də bunu. Bəs, yox, bəs deyirəm ki, indi bağlı da biz tək özümüzlə mübarizə aparmırıq. Biz deyəndə televiziyalar deyirik. Türkiyə kanallarıyla da mübarizə aparırıq. Eyni qaydada Rusiya kanalları ilə mübarizə aparırıq. Ki, biz təkrarlamayaq. Hələ YouTube da var burada. Onu təkrarlamamaq üçün, yox, YouTube-da nə bir yox, təkrarlamamaq üçün Türkiyənin sərf elədiyi pulun iki qatını sərf eləməlisən. Daha bahalı layihəyə götürməlisən. Maliyyə ayrılır axı məmlən televiziyalara. Ayrılır dövlət kanallarına, onların bəziləri reklam da götürür.
sponsor da götürürlər. Bu hər il təxminən müəyyən bir büdcə ayrılır. Yaxud da reklamlardan gələn gəlir var. Dövlət kanallarına ayrılır. Cənab prezident dəstək verir özəl kanallara. Çünki bizdə baha indi mən onun daxilini bilmirəm də prosedurlar var. Yəni, dəstək verilir. Amma mən yenə də deyirəm biraz əvvəlki yanlış anlaşılmasın. Valla vicdanla düşünsələr qəbul eləyərlər. Gözümüzü açandan biz yerli kanallar, başqa kanalları görməsəydik, valla bu kanallar inkişaf eləyərdi. Tamam qəbul edirəm, show edən aparıcıları da qəbul edirəm, gündəm yaradanları da qəbul edirəm. Amma görün onlar çox getmir. Sosial layihə 30-u açılır indiyə kimi. Gəl mən də bir şey deyim, bir dərd təşkilisi qoy mən də birini deyim. Çox demirəm, ola bilər sən 300-400 dənə bəlkə indiyə qədər buraxılışın aparıcısı olmuşsan, amma biz səxmən 60-70 dənə birini dipçəyə verişini çəkmişik. Özü, çox demirəm, bu verişlərindən ən azı 20 ya 25 dənəsi TV-də hər hansısa bir kanalda yayılması idi, əminəm ki, reyting cəmiyyətində müəyyən bir yerə gəlib çıxardı. Bunu rahatlıqla deyirəm, çünki biz YouTube kanalı ola-ola bəzi hallarda yarım milyondan çox izləmişik YouTube-da. Yəni, TV ilə müqayisə eləmirəm. Yəni, mənə maliyyə ayrılmayıb bundan ötürü. Ayrıca bir maliyyə ayrılmayıb. Şurala TV-nin studiyasında bir yer kimi istifadə edirik, bizə şərait yaradıblar. Eləyir, yəni rejissorumuz Orxan. Görün, bax, mən bir dərdin mən sizə bir misal çəkəcəm. Yox, bildim, onlar bilsiniz, bildim. Kiçik büdcə ilə də nəsə eləmək olar. İndiki kimi yadımdadır. Baxın, mən gör nə qədər diqqətliyəm. Deyirəm, mən ayrı seçkili eləmirəm də, həmkarlarla da bağlı. Valla, mən də darta bilərəm özümü. Elə dartası birinci adamlardan biri mən olmalıyam. Nişayənin bir sözü var, Nişayən Ağayevin, salamlayıram. Onun bir cümləsi vardı hesabatda, bir ovuç tamaşaçımız qalıb. Bəli, bir ovuç tamaşaçı. Bu çox möhkəm cümlədir, həqiqətən də, vallahi. 10 il bundan qabaq demişdi, hələ bu söz 8 il. Biz bir ovucun içində mübarizə aparırıq. Aşa düşürsənmi? Bu tamaşaçı da mövzu qutaran kimi bir televiziya mövzusu yazır. Öz də televiziya kimi hələ bir ovucun içində, hələ kütləmiz azdır da, Qırğın da bunun içindədir, torba tikənlik də bunun içindədir, mərdim azarlıq da bunun içindədir. Elə yaxşı ki, otur burada, Orxan da vır qol. Ancaq, Amil, Mirşan Əliyev həm də sonuncu yayınlarından birində demişdi ki, biz artıq YouTube və TikTok platformlarına emməliyik ki, bazarda öz məhsulumuzu o adamlara təqdim edib keyfiyyətli kontentin nə olduğunu öyrədə bilək. Onun da kökündə başqa xarici kanalların olmağıdır. Yenə də deyirəm, biraz əvvəlki sualına cavab verməmişdim, tez-tez deyir, verim. O vaxt demişdin ki, İradə İsaqlan aranızı vurmaq istəyiblər. Yox, aranızı vurmamışlar. İradə torbamı dikmişdi. Doğrudan. İradə İsaq özü də işdir. Bunu hətta zaman elə dəyişdi ki, həmin adam... Özü qonağımız olub İradə xanım. Həmin adam da Space-ə sonra gəlmişdi. Şəxsən özü etiraf elədi ki, o vaxt sənin... Çünki mən layihə verdiyim ATV kanalında. Layihə verəndə Rauf Dadaşov təsdiqləmişdi. Rauf Dadaşov təsdiqlədi, Qaradağlı, sağ olsun, salamlayıram. Vüqar Qaradağlı əsr televiziya adamıdır. Hətta onlar məni yola salandı, o məni dəvət elədi. Dedim, mən səni salamlayıram, mən səni itirmək istəmərəm. İndiyə kimi, bax, onu mən vicdanımı, əlimi qoyuram, vicdanımın üstündə deyirəm. Amma İradə gördü, mən İradə İsaq gördü ki, mən ayrı layihə verirəm. Şəxs özümə qarşı onu öyrətdilər. İndi özü Allahı etiraf eləyər, eləyər, eləməz özü bilər. O mənə gedib yuxarıda demişdi ki, o getməlidir Amil. Amil getməlidir və s. Nəticə nə oldu? Nəticə mən 10 gün ağzı üstə yatdım. Uşaq idim da. 10 gün mən düşdüm depresiya falan. Həqiqətən çox pis oldum. Nə qədər uşaqlar mübarizə apardı. Hətta orada torba dikənlər də, belə əlbir olanlar özləri də sonradan mənimlə görüşüb Allah hamd olsun etiraf eləmişdilər. Mən 10 gün Allaha sığındım. 10 gün? 10 gün. O layihə də elədi. 10 gündən bir ay çəkmədi heç, onun özünü çıxartdılar. Və mən onu hələ də bağışlamıram. Bax, tam səmimi deyirəm. Nəinki mənim dostlarım da gördü, mən nə hala düşdüm. Sonra məni dəvət elədilər elə internet kanalların birinə də və s. Elə oldu ki, mən lideri veriliş apardım. Apardığım müddətdən sonra gəldim Space-ə. Bəlkə də hər şərdə bir xeyir var. Bəlkə o vaxtda baş verməlik idi. Amma halallıq vermədiyim insanlardan biridir. Nə vaxt verəcəksən? Verməyəcəm halallıq. Allah, bax, adamlar var, namaz qılır. Eləmədiyi televiziyada ha, eləmədiyi mərdim azarlıq, şərəfsizlik, bir qeyrətlik yoxdur. Mən bir siz nə deyirəm, Çingiz? Deyirəm, qoy Allah eşitsin mənim səsimi. Əgər bu qarşımdakı bu şərəfsiz İraq buradan da, yəni həmin adam,
cənnətə düşəcəksə, mən o cənnətdən indidən imtina edirəm. Nəinki cənnətdən, ha, mən hər şeydən imtina edirəm. Əgər bu adam namaz qılmaqla, bu qədər şərəfsizlik eləməklə cənnətə düşəcəksə, varsa bu cənnət, mən indidən rəsmi qaydada imtina edirəm. Yox, mənim də namaz qıldığı halda şərəfsizlik eləyən neçə dənə tanıdığım adam olub, indi də var. Amma yəni ümumən götürəndə sənin situasiyandan fərqlidir ya, çox. Yox, mən demirəm, mənə qədər Allaha bağlı olan ikinci adam öz ətrafında məsələn deyirəm, yoxdur, nə olsun indi namaz qılmıram. Amma o adam o cür hərəkətləri ilə cənnətə düşəcəksə, mən deyirəm, imtina edirəm də həmin cənnətdən. Hər Allahın da bir bildiyi vardır. Ay, sağ ol, indi söhbəti gətirirəm ora ki, yeganə halallıq vermədiyim insanlardan biridir. Amma yenə də şükür Allahıma sığındım. Mən sizə, indi buranın söhbəti deyil, hətta o mən sizə deyirəm ki, əgər Allaha inanırsa, o məndən halallıq almayana kimi, mən inanmıram ki, o cür adamlarda, tək o yox, o cür adamlarda hər şey yaxşı olsun. Halallıq tək amildə yox, sənə də qarşı şəxsiyyətsizlik edənlər varsa halallıq almalıdır. Yekun sualım. Yekun sualım və onunla da bitirək. Qadının əlinə pul vermək olar ya yox? Olmaz. Nəyə görə yox? Mən, ah, valla, ailəm deyəcək bir-birinə. Hadi, deyilsin, nə qardaş? Mən mənə həqiqədən var. Bax, bu mənim şəxsi fikrimdir. Bu nə danışır və s. deməsinlər. Bir də ki, şərhdə yazanda Allaha şükür. Bax, indi bu sözü deyirəm, bundan sonra olacaq. Komentarilərdə min şükür ki, Allah hamd olsun. Deyil ifadələr, onsa sinirik. Yox, olmur məndə. Amma bilirəm ki, indi bu sözümə görə olacaq. Bilirəm ki, yox, tək bu sözümə yox, bu cümləmə görə olacaq. Mənə görə, mən düşünürəm, gördüklərimə görə deyirəm, əgər kişi istəyirsə ki, ailəsinin dəyəri olsun, kişi istəyirsə ki, uzun ömürlü bir ailəsi olsun, hörmətli ailəsi olsun, ya xanımı yanında işləyirsə, normaldır. Amma yox, mən oturacam evdə, belə kişilərdən gedir söhbət. Mən otururam, arvad gedib işləyib gəlsin, sabah o arvadın səsi başqa qapıdan gələcək. İkisi eyni vaxtda işləyə bilər bəs? İndi işte o da kişidən asılıdır. Kişinin ayrı. Amma bilirsiniz də ölkədə nə qədər belə kişilər var. Əşi, mən 400 manata nə işləyəcəm? Amma qadın ürəyi ilə qərar verir də, həm də belə deyək. O gedir işləyir 400-500-də. Ər evdə oturur, sonra 6 aydan sonra çıxır başqa verilişə, deyir, mənim arvadımın səsi yuxarı qonşudan gəlirdi. 9 aydan sonra da arvadı başqa bir verilişə çıxır ki, uşağın atası, nəyəsə, başqa bir verilişə çıxır. Ay, sağ ol, ona görə mənə görə bu mənim şəxsi fikrimdir. Kim normal qarşılayır, qarşılamır, Allah canını sağır. Bilirsən, mən bu sualı nəyə görə verdim? Çünki Aydırxanla yaşadığın konflikt vaxtı onun verdiyi bir açıqlama var idi, 5-6 arvalı almaq məsələsi. Onda da bir xeyli mübahisə yaradılmışdır, bu açıqlamanda mübahisə yaradılmışdır. Anar Vəziroğlu ilə olmuşdu, hətta baba Vəziroğlu da bildiyim qədər zəng eləmişdi, çox təfərrüatlarına getməyim. O dedi ki, mənə görə kişi bir dəfə evlənər, mən onda onunla dava elədim ki, AF-də, yəni belə söhbətlər, efir gedir. Bax, bunu deyirəm, bunu da deyim, yekunlaşdırıq, bunu da bilsin tamaşaçılarımız. Efir, bütün efirlər gedişməkləndir, əsas da sosial layihələr. 5 dəqiqə məndədir, 10 dəqiqə birindədir, 15 dəqiqəyə kimi qalxanlar var. Yəni, aparcı istəyəndə, layihə rəhbəri istəyəndə, məndə indi layihə rəhbər və aparcı özüməm, o cümlədən bəzilərində də elədi. İstəyəndə onu qəşək kəsə bilir ki, bəzi söhbətlər getməsin efirə. Özləri istəyir, dedim mi? Aysa, bu gedirsə efirə, bu hərdəm xəyallıq baş verəndə gedirsə efirə, bu onda, bilin ki, o məsələdir. Yəni, dəqiqləşməsi soruşuram. Sən indiyə qədər verilişlərində rüşvət almamısan. Sponsorları çıxır. Sponsor keçir, o ayrı məsələ. Yox, mənim verilişimdə bir adam gəlsin desin ki, 200 manat vermişəm. Deyir ki, mən 100 min müalicəsinə xərc lazımdır. Mən ümumiyyətlə yardım götürməmişəm. Mən ona görə götürüm. Məndə yardım nə olub? İndi baxçıla bu həftə göndərəcəm, sən də paylaşarsan ki, amusiyasında tutmadı. Mən uşağı olmayan 10 ildən yuxarı anaları dəvət eləmişəm. 1 manat kampaniyası. Amma bax, əgər orada mənim kartım gedibsə, şərəfsizəm. Estağfurullah. Yox, o cür deyirəm, açıq deyirəm. Mən burada izləyəcəyi inamı lazımdır. Yox, açıq. İzləyəcəyi bu fikirləri inanırsa demək otomatik qərar verilib. Amma daha bir nəticəm olacaq ki, 18 ildən sonra 200 övladlar oldu 1 manat kampaniyasında. Ona da 15 min pul lazım idi, ya 10 min. Bir adam desin ki, bax, bu kart gedib, adamın öz kartını vermişəm. 2-3 dəfə olub, başqa olmayıb. Deyil, aparcılar alır da yəni. Başqa aparcılar, belə ümumi deyək, bəziləri, necə ki, çıxıb, bax, bunu da deyib, yekunlaşdırıram. Sübut alınsa yəni deyək. Pul yığır, pul yığır. Necə ki, YouTube-da var, deyir, mənə dedi, 70 min, 90 min yığır. Ay, sağ ol, mənə bu faktlar olur. Ay, sağ ol, 90 min yığır. Yığır, eləsi var, gedir səsini çıxadır. Hə, bütün kanallarda olub, indi qadağandı. Bilirsiniz, mən bunu da deyim. Bəli, indi bütün kanallarda qadağandı pul yığmaq. Heç bir kanalda görə bilmərsin. Niyə? Çünki, baxın, real şikayət olanda qadağan olunur. Sizdən 10 nəfər şikayət eləsə, lazımı qurumları, sənin verilişin kimi lazımdır, bağlayacaqlar. Deyirsən, əgər şikayət olmursa, mənə yalan deyil. Cəmaat getdi, haqlı olaraq ərzələyən yazdı, nazirliyi araşdırdı, qoy, bu sirri də sizə deyim.
Ondan sonra bütün verilişlerde kimler ki pul yığırdı, yığa bilmir. Yıxsın indi. Yıxsın, ben ona sağ ol deyim. Qadağandır. Bəs niyə efir dedilər onda həmin adamlar? Və niyə görə həmin layihələr davam eləyir? Onu məndən soruşmayın. Bənzər formada kampaniyalar da davam eləyir. Yenə də milyonlar yox, baxır. Yox, milyonları indi yığanlar YouTube'da yığırlar. Kənarda yığılmır milyonlar. Və orada da faiz söhbəti var. Təbii ki, deyir ki, sənə uşağına nə qədər pul lazımdır? 100 min, 120 min yığacaq. Makler de yığırlar. Onun can üzərindən makler eləyirlər yox, yani. Eləyir, qiyməti var. Deyib bizim izləyicilər. Yox, eləyir. Qardaş, ona baxırlar. Eləyənlərə baxdılar, indi keçir ona baxır, deyir, sağ olsun. Mazıxizm var, elə bil. Bizi incidənləri daha çox sevir insan. Qadağa olunmuş meyvə şirin olar. Adam qovulmuş. Mən qurban olum, başıma dönüm deməklə deyil. Deyirəm sənə, bir adam desə ki, mən 200 manat verib ictimailəşdirmişəm bəziləri kimi. Çağırır səni, deyir mi, Çingiz, gəl. Deyirsən ki, məsələmi ictimailəşdirmək istəyirəm. Deyir, keç otağa, telefonu ver. Verirsən telefonu belə, keçirsən otağa. Səninlə prodüser söhbət elə, deyir mi, Çingiz, bax da qardaş, bunu ictimailəşdirmək lazımdır. Özdə böylə verilişdə 200 manat. Sən də deyirsən, yaxşı. Amma yaxşı deməyib gedəndə, çıxırsan kətçi babasan da. Telefonu da götürüb gedirsən. Gedirsən, otursan kafedə, deyirsən, falan falan olmuş, məndən 200 manat istədi efirə çıxartmağa. Səni çəkdi, çəkdi, qoydu internetə. Qoydu. Sonra səni çağırır həmin adam. Deyir, bura gəl, açmayız Çingiz, məsələ səndən uzaq. Deyir, sübut elə. Sübut elə ki, səndən pul istəmişəm. Sübut eləyə bilməsən, bax, vəkillərimə. Səni məhkəməyə verəcəm. Süründürəcəm, əlindən bunu alacam, olmayan mal qaranı alacam, filan filan. Rəstəsi açıq qoymur. Kətçi babası, telefonla qoymur səni içəri. Aydın məsələdir, niyə görə qoymur da? Aranı da gizlədəcəksən. Ondan sonra başlayacaq. Uyğun bir şəkildə nəsə eləmək olar. Mümkün deyil, o mümkün deyil. İndiki telefonlar elədir ki. Yəni, sən andis, sonra sən neynirsən? Məcbursan, kətçi babasan da çıxırsan, ifrə deyirsən, üzr istəyirəm Amildən, üzr istəyirəm, bağışlasın məni ki, mən ona şər attım. Amil. Vaxta çox azdır. Heç nə deyəmərəm. Bir də onu deyə bilərəm ki, bir dəfə açıqlamalarından birində cavab vermişdi ki, bəs mənim düşmənim yoxdur. Ola bilər o vaxt yox idi. Amma artıq var. Yəni dəqiq olsun. Yəni bu verişən sonra var. Olsun, olsun. Minnətdaram abi. Amma əsas o tamaşaçı qiymət versin. Vallahi. Minnətdaram. Sevirəm onları. Gəldim bir 30-40 dəqiqə rahat dərdləşdik. Düzdür. Zidd mövqelərimiz var. Mən həmişə burada tamaşaçının tərəfindən çıxış edirəm ki, bəzi məsələlərdə bizim televiziyalar çox çıxmaqdardı. Eyb yox. O müştəri hər zaman haqlı da yalanmışdır, amma hər zaman olmasa da mən... Hər zaman deməyə, yox, doğrudan bunu deməyə, bunu çaşdım deməyə. İzləyicilərdə yazır ki, masa silkələri deyirəm, üzr istəyirdi. Aysan, tamaşaçı bəzi hallarda haqlıdır, bəzi hallarda yox. Təbii ki, məncə bu mövzuda tamaşaçı haqlıdır. Var olasan, abi, təşəkkür edirəm. Həm səmimiyyətin üçün, həm də suallarımıza rahat cavab verdiyin üçün. Belə əziz tamaşaçılar, Milli Dibçəyinin məncə ən maraqlı buraxılışlarından birini izlədiniz. Hər hansı bir sualınız yaxud da narazı qaldığınız şübhəli məqamlar varsa, şübhəli bir təbriz qərbə... Mənim sözümdə şübhəli məqamlar. Narazı olmadığınız məqam varsa, bunu şərhlər bölməsə qeyd edin. Təklif və istəkləriniz, növbəti qonaqlarla bağlı fikirlərinizlə nəzərə alınacaq. Özünüzə müqayyət olun. Hələlik.